Altı yürüyün içinde, he. Onun gəlişini gözləyən qohumlar, dostlar, yaxınlar çox həyəcanlıdır. Ana isə oğlunun gəlişini səbirsizliklə gözləsə də, dadlı təamlar bişirməyə də vaxt tapır. Bu oyunu da kökəlirəm, amma stresdən gedir. Stres kökəlirəm. Və budur, qapı açılır, məhbəs həyatını başa vuran qəhrəmanımız Elvin Abdullayev içəri daxil olur. Onun gəlişi yolunu gözləyənlərin həyəcanını bir anda sevinç hissləri ilə əvəz edir. Şirindi. Hoş geldin. Sağ ol. Hemen evindeyim şimdi. Evine hoş geldin. Sağ ol, sağ ol. Sağ ol. Tamam, hoş geldin sen. Hoş geldin sen. Pantolonunuzu kesin, orada sonra. Orada el altında. Böyle vurulma, hakkında bak. Elvin daha sonra jurnalistlerin ve yakınlarının suallarını cevaplandırır. Bax, əhfə münasibətin necə oldu? Bax, nə hisslər keçirdin eşidəndə? Ümumiyyətlə, bu əhflə bağlı nə deyə bilərsən? Gözləyirdin mi? Açılı gözləyirdim bəli, çünki həbs müddətimə az qalmışdı. Bir çox olan çıxmağı gözləyirdim. Açılı. Amma alınmadı. Az adam çıxdı. Yaxşı, bəs ilk eşidəndə nə reaksiya verdin, yəni nə fikirləşdin, gözləsən belə, yəni hansı hissləri keçirdin? Vallah, o zamanı keçirilən hisslər sözlə ifadə olunası deyil. Yəni, əvvəlsi gözləyirdim gözləməyini, intansı bəzən də elə anlar olur ki, həyatda insanın inanmağı gəlmir. Yəni, bu qədər müddətdən sonra. 3 ay qalmış. Yaxşı, bəs belə deyək. İndi evdəsən. Bax, hal-hazırda nələr düşünürsən, nə hiss edirsən, ağlında nə fikirlər var, nə plan var? Vallahi, hələ qarışıqdır, inanırsınız. Yəni, hələ də inana bilmirəm. Bəs bundan sonra nə fəaliyyətində nələr olacaq, dəyişiklik olacaq mı, nə eləyədən düşünürsən? Baba, bundan sonra fəaliyyətim deyəndə ilk növbədə mən təhsilimi davam etdirmək istəyirəm əlbəttə ki. İlk növbədə təhsilimi davam etdirmək istəyirəm. Sonra sadə ki, baxarıq əşək. Siyasi fəaliyyət? Siyasi fəaliyyət əvəndəcə. Sonra deyəm. Yəni, Elvin Abdullazədə dəyişilməyib və dəyişilməyəcək də. Necə var mənim? Bəs, öz həbsinə münasibətin nədir? Nə düşünürsən öz həbsin haqqında? Öz həbsim haqqında onu düşünürəm ki, heç nədən narkotiki insanın cibinə yerləşdirib həbs eləmək nə dərəcədə yəni pis bir addımdır. Həm də bir hakimiyyət üçün. Səhhətin necədir? Baba, səhətim əvvəl-əvvəl yaxşı idi. Daha sonra Bakı İstintaq təcridxanasında mən oranın cərmə təcridxanasına salındım. Həmin o cərmə təcridxanasında o məhsənin əməkdaşları işgəncə verəndən sonra qasıq nahiyyəndə yırtıq əmələ gəldi. Həmin onda əməliyyat elətdirmək istəyirmişəm. Nə kimi işgəncə, yəni işgəncə deyəndə nə əmələ zəyir? İşgəncə, yəni ki, zor tətbiq edilməkdə, yəni döymək. Vezin dəyənəklərdə. Yaxşı, bəs bu ötən iki ildə səncə nələr itirdin, nələr qazandın, ümumiyyətlə nələr öyrəndin, belə deyək? Valla, ən əsası təcrübə məhvdir. Belə bir el məsəli var ki, deyir, dəmir döyüldüksə bəlkə və şüşə qayıldıqsa itirilənir. Nələrə
yaxşı görə bildin? Yəni həbsdə olarkən nə öyrətdi sənə? İnsanları daha yaxşı tanımağı. İnsanlar ilk növbədə insanları daha yaxşı tanımalı. İkinci növbədə də ki, həbsxanlarının nə olduğunu. Çöldən həbsxana haqqında təsəvvürlər biraz başqa olur. İçəri girəndən sonra təsəvvür biraz başqa olur. Həbsxanadan həbsxanaya fərq olur, bildiyiniz kimi. Bax, azadlıq həbsxanadan necə görünür, içəridən necə görünür? O vaxt dediyim kimi, Azərbaycanda tam azadlıq yoxdur. Ona görə deyə bilərik ki, məsəl üçün, çöl necə görünür. Xatırladaq ki, Elvin Abdullayev Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin üzvü olub. O, 2015-ci ildə Cinayət Məcəlləsinin 234.3-cü küllü miqdarda narkotik vasitənin qanunsuz dövriyyəsi maddəsi ilə təqsirli bilinərək 6 il azadlıqdan məhrum edilmişdi. Hüquq müdafiəçiləri və beynəlxalq təşkilatlar onun həbsinin siyasi fəaliyyətinə görə olduğunu bildirərək siyasi məhbus siyahısına salmışdılar. Prezident İlham Əliyevin dünən imzaladığı əhv sərəncamına əsasən Elvin Abdullayevin adı əhv olunanlar sırasına düşmüş və o bugün azadlığa buraxılmışdır.